Ukraynadakı müharibədən əziyyət çəkən daha 30 Ukraynalı uşaq ölkəmizə gətirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin təşkil etdiyi düşərgəyə cəlb edilən uşaqlar Bakı, Şamaxı, Qəbələ və Şəki şəhərlərində 14 günlük müxtəlif reabilitasiya tədbirlərinə cəlb olunacaqlar. Peşəkar psixoloqlar tərəfindən keçiriləcək fərdi konsultasiyalar, qrup terapiyaları, psixososial təlimlər, ustad dərsləri vasitəsilə uşaqların emosional vəziyyətinin stabilləşməsi, cəmiyyətə inteqrasiyaları təmin ediləcək. Onlar üçün ingilis dili kursları ölkəmizin tarixi yerlərinə, muzeylərinə ekskursiyalarda təşkil olunacaq.